Mənim ağam. Uzun illərdir cümə sübhləri nüdbə duası oxuyaraq, göz yaşları axıdaraq yolunu gözləyirəm. Qəmgin qürubunda isə səmavi zümzümə edirəm və ağlayıram. Gəl, yanında dincəlim. Ağlaşaq yaz buludları kimi. Bilirəm, bir gün gələcəksən. Köçəri durnaları istirabdan qutaracaq, onları sakitləşdirəcəksən. Artıq göz yaşlarıma mane ola bilmirəm. Onları ehtiyaclı səccadəmə axıdıram. Çünki göz yaşları duanın qəbul olunmasına təsdiqdir. Ey İsmət Zülalı! Günah oddur, canımda şöylələnir. İman günah burulğanına düşməmişkən gəl. Ey amallarımın son məqsədi! Geri qayıt canımın sevimlisi! Könlümə rəhbər sənsən. Göstər özünü. Yol göstərən sənsən. Həm dərd, həm də dərman sənsən. Həm ruh, həm də reyhan sənsən. Vilayət sənin haqqındır. İmamət sənin ənənəndir. Bizə cəzalar qarşısında şəfayət elə, ey ümmətin şəfacısı. Gəl, ey sonuncu şəms və züha, gəl. Geri qayıt, ey bizim ümid yerimiz.